Brüsseldə Avropa Parlamenti Komitəsinin iclasında Sloveniya və Azərbaycanda pulların yuyulması mövzusunda dinləmələr keçirilib. Müzakirələr əsasən Avropalı siyasətçilərin Azərbaycan hakimiyyəti tərəfindən pulla ələ alınması faktlarına aid olub. Avropa Parlamenti bu halları pisləyib. Bugün Ali Məhkəmədə Nida Vətəndaş Hərəkatının həbsdə olan üzvü İlgiz Qəhrəmanın kassasiya şikayətinə baxılıb və cəzası 5 il 6 aydan 3 ilə endirilib. Belə ki, ona qarşı irəli sürülən narkotik əldə etmə, saxlama ittihamından satış məqsədi ilə ifadəsi çıxarılıb. AŞPA Gürcüstan hökumətindən jurnalist Əfqan Muxtarlının oğurlanmasını araşdırmağı tələb edib. İlham Əliyev Ağcabədi və Tərtər rayonlarında abadlıq təmir quruculuq işlərinin həyata keçirilməsi üçün Prezidentin ehtiyat fondundan ümumilikdə 6 milyon manat ayırıb. Bakı Olimpiya stadionunun nizamnamə kapitalı kəskin azalıb. Vergilər qəzetinin məlumatına görə MMC-nin nizamnamə kapitalı 2441 milyon manatdan 1000 manata dək azaldılıb.